16 yaşında. İşte satırım, mövsümle mövsüme. Göbeley. İki ildir satıram Göbeley'de. Oxuyurdum, 9. sınıftan çıkmışam. Yaxşı oxuyamamırdı. Dedik 9'dan da çıxak Göbeley'e, işlemeye. Birisi kardeşimi oxudurlar, hal-hazırı Bakıdadır, indi, ama mənə yox. Həm də gedişdim bura məktəbə gəldiyimə görə, ona görə oxuya bilmədim. Yəni, imkan olmadı ona görə. Yəni, deyirlər, niyə oxumursunuz? Çönüb demək də olmur ki, imkan yoxdur, yəni, belə dərs keçən olmur. Ona görə oxumaq da olmur. Atamdır xəstə. Ailəni mən dolandıracağım. Günə 6-7, 10 manat kazanacağım. Çətin də olsa yaşaya bilirik. Dağ şampiyondur, bu meşə şampiyondur. Şampiyon da yer. İki madə. Bir madde seyirler. Bir madde seyirler. Yenə soğuk olur. Bir ocaqla isimdən. Ağacları meşədən yedir. Əllərim donanda təxirəm. Səhər-səhər durub gəlirsən, indi istərsəniz bir hava soğuk olur, ona görə biraz çətinliyimiz olur. Qızınmaq üçün ocaq qalıyırıq, ocaqda qızınırıq. Özüm indi bu dəqiqə hal-hazır çox yüksəklikdə olmaq istəyərdim. Belə bir idmançı kimi olmaq istəyərdim. İstəyərdim ki, mənim də bir medalım olsun. Mən də olmaq istəyirdim. Xoşum gəlir.